Atlas Söz axşamında yenidən sizləri xoş gördük. Bugünkü söhbətimiz adı bəlli bir mahalın, hətta sazı sözü bəlli bir mahalın adına bağlıdır. Borçalı mahalının. Borçalı aşıq ifaçılıq ənənəsi. Bu ifaçılıq ənənəsi həm bir mühit olaraq, həm də bir məktəb olaraq çox özünə məxsuslarla səciyyəvidir. O ətrafda söhbətimiz olacaq. Qonağımız da hamımızın yaxşı tanıdığı, görkəmli aşıqşuna zalim, Əməkdar mədəniyyət işçisi, fəlsəfə doktoru İlxan Məmmətlidir. İlxan Məmm, xoş gəlmişsiniz. Sağ olun, minnətdarım. Bugün bilirsiniz də, borçalı aşıqlığınla bağlı çoxlu məsələlər danışmaq olar, amma mən daha çox diqqəti yönəldəcəm bu mühitin tarixi keyfiyyətlərinin içində çox seçilən ifaçılıq ənənəsi məsələsinə. Onun da istər saz çalğısı anlamında, istər oxu texnologiyası anlamında, istərsə də dastançılıq mənasında. Üç qanad üzrə işimizi aparacaq, söhbətimizi eləyəcəyik və aşıqlarımız da, borçaldan gələn aşıqlarımız öz ifalarınla həmin ənənənin necə yaşadığını bir daha göstərəcəklər. Beləliklə də söhbətimizin elə ilkin məqamında mən sualı belə qoyuram. Borçalı aşıq məktəbinin, borçalı aşıqlıq ənənəsinin kökü haralardan başlayıb bugünə gəlir? Yığcam bir təəssürat yaradaq, sonra mətləblərə keçəcəyik. Təbii ki, borçalının aşıqlığının tarixi ilə borçalının özünün tarixindən bağlı. Əslinə qalanda bizim mərhum tədqiqatçımız vaxtı ilə öz kitablarında da deyirdi, Əzizə xanım Cəfərzadə, Azərbaycan xalq bayatları Azərbaycan xalqının tarixi ilə yaşıddı. Yəni, o prizmədən baxanda, o yöndən baxanda bunu elə aşıqlığa da Borçalının sazı sözü Borçal, hansı yaşdansa? Ümumiyyətlə, sazımızın kökü ilə xalqımızın köküdür yəni. Bəli. Əslində qalanda Azərbaycan xalqının, Azərbaycan türklərinin əslində qalanda ən qədim alətlərindən biri zurnadır, biri sazdır. Yəni, o birlər sonradan yaranan, sonradan qoşulan, sonradan inkişaf eləyən, inkişar tapan və bugünə gəlib çatan yüzlərlə alət var. Amma bunların atası, anası, mən deyərdim ki, sazdır və qara zurnadır. Və bunlar da çox belə sevindirici haldır və bəlli məkanda, yəni bu verilişi həsr elədiyimiz Borçalı mahalında hər ikisi bu saq qoşa yaşamaqdadır. Yəni sazımız ozanların sinəsində, qara zurnada sənətkarların sənətində, toylarda çox Borçalı belə müqtəşəm. Borçalı da dədə Qorqud yurdudur, də qopuz ozan ənənəsi orada güclüdür. Bir sıra kitablar da bu barədə çıxıb, yəni müəlliflərin dədə Qorqud gəzdiyi yerlərindən bağlı kitablar, yəni tarixi kitablar, eyni zamanda hələ qolça qopuz vaxtından Borçalıda sazın tarixi bəllidir. Bəli. Yəni, bunu arxeoloji qazıntılar vasitəsindən sübuta yetirirlər. Eyni zamanda o səcəri ilə ki, aşıqlar gedir, aşıqlığın tarixinə düşürlər. Bu, təbii ki, həm də biraz bu tarixin yöndə danışmaq biraz yazılı ədəbiyyata nisbətən və yaxud da bizim müasir ədəbiyyata baxanda o sazın tarixini, şifahi poeziyanın tarixini müəyyən eləmək biraz da çətindir. Düzdür, biz deyirik ki, oradan da xalqın tarixindən bağlıdır, amma bilavasitə bunun kitabxanası, bunun arxivi, bunun mənbəyi olmadığına görə elə yaddaşlar da gəlir, babalardan keçir, ozanlardan keçir və gəlir bugünə çıxır. Amma bizim böyük ustadlar var idi, siz yaxşı tanıdığınız Əmrah Gül Məmmədov, Hüseyin Sararçıda, Kamandar Əfəndiyev, daha öncə nərdən Xındı Məmmətin gəlirlərini də siz yəni, tanıyırdınız. Böyülərinə... Onlar özlərini sənət şəcərəsini aparır, harasa bağlayırdılar. Hüseyin Sararçıda sayırdı özünün ustadları kimlər o, Xəstə Qasmaq parı çıxardırdı. Xəstə Qasmaq edə gedirdi, yəni bəli, Dədə Qasmaq gedirdi, bəli. Sonra canım sizə desin, Xəstə Həsənə gedib çıxırdı, yəni o qərbi... O, Misxit, Cavaxit tərəfdə yox, Xəstə Həsən məşhur açıqdır. 16-17. yüzilliklər, 18-ci yüzillik belə görünür. Mərhum bizim gözəl alimimiz, Vali Hacılar, sonra Əli Şamilovun vaxtı ilə kitablarını nəşr elədilər. Elə son kitablarını da bir neçə il bundan qalan Folklor İnstitutunda nəşr olundu. Yəni, Xəstə Həsənin kitabı. Bilavasitə şenliyin, aşıq şenliyin babalarının... Çox böyük təsir olubdur. Babalarının özünün kökü səcərə itibərlə Borçalı ilə bağlılığı, yəni sırf Borçalı türkü olmağı. Siz yəqin ki, bizim tamaşaçılar da bilməmişdir ki, Qars vilayətinin böyük əksəriyyəti Qarapapaqlardır və Gəncəbasardan üzü tutmuşlar, Qarabağdan, Tovuz, Qazax, Gədəbəy, qarış-qarış, sənin özün də gəzdiyin kimi, mən özümüzün şahid olduğumuz kimi, həmən sazdır, orada da dillənən o sazdır və onun da ən böyük təmsilçisi
və mən deyərdim ki, ən böyük ustadlarından biri Aşıq Şenli idi ki, o da Borçalıya təsir edirdi. Yəni, bir xətlə də, məsələn, siz yaxşı bilirsiniz, Dollabzər, Dollu Mustafa xəttinlə Urmiya açıqlığına gedir. Urmiya xəttinə də gedir. Yəni, bu, mən deyərdim ki, bu mühit özü. Yəni, bəzən məktəb deyəndə biraz mən özüm haradasa qısqançılığından yanaşıram. Mühit geniş anlayışdır. Məktəb biraz haradasa dar çərçivədə anlamda gəlir. Ayrı-ayrı sənətkarın məktəbi ola bilər. Məsəl üçün, Kamandar ifaçılıq məktəbi, Əmrah saz ifaçılığı, Ədalət saz ifaçılığı məktəbi ola bilər. Fərdlərin özünün məktəbi ola bilər. Amma ümumilikdə böyük bir məkanın mühiti bu başqa bir şeydir. Sənin özünün yazılarında da, Bəhərəm müəllim, bir sıra kitablarında bu məsələni xırdalamışsan. Mən çox sağ olun. Dəfələrlə tədqiqatçılar da müraciət edirlər ona. Məktəb və mühit anlayışını gələ bir-birimizdən fərqləndirək. Bu mənada məktəb sırf ifaçılıq ənənəsidir, məktəbdə geniş anlayış. Və bu mənada Şenliyin özünün, Dollu Mustafanın, Dollu Abüzərin və belə sənətkarların özlərinin ta bilavasitə şair Nəbiyə gəlib çatana qədər. Ondan sonraki başqa bir mərhələ də artır. İndi o söhbəti eləyəcəyik biz bu yerdə bu məqamda. İstedadlı aşığımız Ramin Qarayevin ifasında bir Mirzəcanı havasını dinləyək, sonra söhbətimizi davam etdirəcəyik. Buyursun, aşıq Ramin.
yaxşı. Çox təşəkkür edirik istedadlı aşığımız Ramin Qarayevə bu gözəl ifasına görə. Elxan müəllim, bu bilirsiniz də məşhur Məsum Diləfiruz dastanından bir parçadır və vaxtı ilə rəhmətli Sadıq Sultanov bunu oxuyub və Azərbaycan Radiosunun qızıl fondunda da bu ifa onun o qoca fəndi səsinlə, amma o qədər kaloritlə yaşayır orada. Yəni, onun da o, Azərbaycan Radiosuna Tiflisdə Mirzə Maşov bizim gözəl jurnalist dostumuz. Çox gözəl qələm sahibi, o radioda işləyirdi. Tiflisdə də yəqin ki, cəmatın elə borçalıların əksəriyyəti bilir ki, hər bazar günü yarım saatlik açıq konsert və digər proqram vardı. Bəli, oradan gəltirib. Bəli, oradan artıq o lentləri baxımsız qalandan sonra Mirzə mənə hədiyə elədi. Mən də Aşıq Sadığın altı havasını bizim Azərbaycan radionun... Çox gözəl oxuyur orada. Bu 59-cu ildə mərhum bizim tədqiqatçımız Əminə Eldarova Həmən o yazıları Tiflis konservatoriyasında yazdırıb. Öz rəhmətli əri Əzim Rəhmədovdan gedirlər. Orada dostlarla əlaqə yaradılar. Həmən filarmoniyanı, üzr istəyirəm, konservatoriyanın o səs yazma studiyasında altı havasını yazdırır. O cümlədən bu Mirzə Zənə havasını. Bəli. Amma orada Aşıq Sadıq təqdim edəndə gövhəri deyil. Yəni bu iki adlı havalardan. Bəli, amma o şey region adıdır. Region adıdır. Gövhər. Yəni bəli. Bizim havaların özündə dəfələrlə verilişdə də söhbətlər gedib ki, bir neçə havanın bəli. İki adla məşhurdur. Cənubda başqa, yaxud da başqa bölgələrimizdə. Eyni zamanda bunun adına gövhəri də deyiblər vaxtilə. Necə o Qəhrəman havasını Həcər xan Həcər deyən kimi. İlxan, mən bir mətləbin üzərinə qayıdıq, çünki elə adamın adını çəkdiniz ki, bu aşıq ifaçılıq məktəbi, belə deyək ki, onunla çox nizamlanmışdır. Bu, Sadıq Sultanovdur. Sadıq Sultanov və onun qardaş bir Məhəmməd Sultanovda olubdur ki, qardaş borçalı aşıqlığının şəkillənməsində ifaçılıq baxımından misilsiz rol oynayıbdır. Sadıq Sultanov çox zil, şakraq, səsi olan bir aşıq olubdur və özünə məxsus barmaqları olub. Bu ifaçılıq ənənəsini ondan çox güclü şəkildə əxs edən iki aşığı qeyd eləmək lazımdır. Birincisi Xındı Məmməd, bir də Kamandar Əfəndiyev. Bugün Kamandar Əfəndiyevin ifasını biz görəndə görürük ki, həmin Sadıq Sultanov ənənəsindən gəlir. Bayaq Ramin Qarayev oxuyanda da həmin Sadıq Sultanov və Kamandar Əfəndiyev ənənəsini öz səs çalarlarından yaşatdı. O mənada biz Sadıq Sultanovu borçalı aşıqlıq ənənəsində xüsusi qeyd eləməliyik. Oradan da xüsusi xidmətlər olub. Hətta təkcə mən borçalını yox, eyni zamanda İncə dərəsində aşıqlığın inkişafında böyük xidmətlər olub. Bəli. Yəni Aşıq Abdı kişinin özü, o məşhur Aşıq Abdı İncə dərəli qaymaqlı Aşıq Abdının özünün ustadı olub. Yəni Daş Salahlı Bəhrəm, Aşıq Bəhrəmin. Borçalı aşıqların böyük səriyyəti. Eyni zamanda onlara da böyük təsir olub və İncə dərəsinin havacatları ki, eynən borçalı havalarıdır. Elə bil ki, yəni onlar onsuz da, mən də həmişə deyirəm, qoşa xurcundur. Borçalı, İncə dərəsi. Doğrudan deyil, sənət baxımından da, adətən nə baxımından da, güzaran baxımından da, elə ləhcə baxımından da və saz havacatlarının tərkibi baxımından da eyni məktəbdir ki, bu Sadıqla bağlıdır. Yəni mən belə başa düşürəm və rəhmətli Ustad Kamandar da həmişə onu etiraf edirdi ki, mən da indi 30 il dostluq elədik, yəni ailəvi yaxınlı olduq və mən çox heyrətlənirdim o oxuyanda, deyirdi ki,
sən hələ Sadığı görməmişsən. Sadığı görməmişsən. Amma Sadığı görmüşsün. Köhnə aşıqlar elə deyirdilər. 63-cü ildə filarmoniyada elə kamandarın da iştirakı ilə. Onda yaşlanmışdı. Onda yaşlanmışdı. 63-cü ildə təsəvvür elə bu 93-cü ildəndir. 1893-cü ildə. Bəli, 70 neçə yaşında olur. Var idi, amma bugünkü kimi yadımdadır, rəhmətli atamla getdik. Və Xındı Məmmədi də Marnoğlu rayonunda, o Sarmanın o mərkəzində meydan deyirlər. Orada Xındı Məmmədə 67-də görmüşəm. Bəli, o da çox gözəl səsi olan və güclü bəli, səsi olan aşıqlarımızdan biri idi. Onun oğlu da bizim gözəl Gülabı Xındı Məmmədoğlu. Gözəl solo saz ifaçısı idi, unudulmaz. O çox gözəl idi. Çox müsbət bir. Bu ifaçılıq ənənəsinin böyük simalarından danışacağıq. Bizim gözəl aşığımız bugün burada özünün hətta özünə məxsus geyiminlə gəlib Cahangir Quliyev bizim unudulmaz havalarımızdan birini oxumaq istəyir, Kərəm Köçdünü. Hər aşığın da oxumağa ürək eləmədiyi bir havadır. Çünki havanın öz mürəkkəblikləri var, özünə məxsusluqları var. Buyursun aşıq Cahangir. Gəttim, gördüm, hələ bir safalı yurt orda məlin aqibəti düz olan dağlar. Gülab üçün axır əyizlal sular. Qaylar, bulaqlar, göz olundu. Eləmişlər ey seyran gəhəsən Sərməydim ağlarsan Thank you.
Çox təşəkkür edirik, var olasınız. Bunu ustad ifası deyirlər də, ustad ifası elə belə də olur. Bu ifa bizə qəribə bir şeyi də xatırlatdı. Kərəm Köçlü havalarının böyük ustası Borçalı Aşıqları var. Hüseyin Saraçdı. Hüseyin Saraçdı, Əmrah Gülməmmədov, Xındı Məmməd. Bu üçlük də Borçalı Aşıqlığında adlandı. Yəni, təkcə Borçalı Aşıqlığında yox, ümumiyyətlə, Azərbaycan Aşıqlığında çox sayımlı, seçimli sənətkarlar olublar. Bunların da özünə məxsus tərəfləri var idi. Xındı Məmmədin gözəl barmaqlarına bərabər çox şakraq səsi, çox şakraq səsi idi. Əmrah Gülməmmədovun qeyri-adi virtuoz barmaqları və yenə də özünə məxsus səsi. Hüseyin Saraçlının da ki, dastançılığından yox idi. Səsinin də özünə məxsusluğu yenə bənzərsiz idi. Bir bu sənətkarları səzi yələndirərdiniz. Əslində qalanda Borçalı Aşıq sənəti bu komponentləri öldüyündə elə gətirib çıxardıb ki, İnsan tamaşaçı və yaxud da dinləyici onu fərq qoya bilmir ki, hansı üstün cəhətdir. Təsəvvür edin. Və bu dastanların havalarıdır bu. Kərəm Köçlüdür, Sallama Kərəmidir, Bəhmənidir, Zarıncıdır, Sultanıdır. Hı-hı. Bu cür havaların özləri sırf dastandan gələn havalardır ki, o da ustadlarımızdan gəlir. Bəli. Yəni bu havaların daha çox işdə məqamları dastanlardır və bu havalar indinin özündə də yenə də təkrar edirəm. Həm İncədərəsində yaşayır, həm Borçalda və Qaradağ mahalında. Bəli. Cənubu Qayabaşı aşıqlarında, ümumiyyətlə Əhər aşıqlarında, Təbrizə qədər Urmiya aşıqlarında, aşıqlığının özünün fərdi havaları da var. Təbii onu yaxşı bilirsiniz. Amma bu sırf dastandan gəlir ki, burada Borçalı aşıqlarının çox böyük fəaliyyəti olub. Xüsusən də şair Nəbi Borçalının Yəni, o məclisə girəndə həmişə bu havalarla oxuyurmuş. Alıxan Pərini danışanda cəmaat ağlayarmış. Təsəvvür edir, o havacatları oradan gətirib. Bəli. Dərviş rədifli bir şey də oxuyurlar. Mayalı, həyalı dərviş, qızdan gəlinə. Müsibət ağlaşırdı cəmaat. Mənim uşağıdım, amma babamla gedərdim məclislərə. Və o dövrün dastan danışanları yadıma gəlir. Və həmən bu havalar, təsəvvür edin cəmaatı necə? Ələ alırdı, necə sakitcə dayanıb qulaq arasında. O dastan üçün adam indi darıxır. İndi kitab ömrü yaşayır da, dastan o dövrdə döyülür. Amma əslində qalanda, amma bu gün belə yaşayırsə də, və bu gün Cahangirin ifasında biraz da müasirləşdi. Yəni, o mənə Söyün Saraçda oxuyan döyülüdü, Əhməd Sadaxlı oxuduğu Kərəm Köçlüdür, fərqlidir. Və bunun özününküydü və sazda bir neçə yəqin ki, bir neçə güllər də vurdu. Həm də muğama da biraz qoğuşdurdu. Muğam boğazı da elədi, bir neçə yerdə elədi. Yəni, bu da sənətkarın fərdi üslubudur. Və özünün yaşadıqca, təcrübə qazandıqca insan öz yolunda seçir. Nə qədər təsirdə qalmaq olar və özü seçilməlidir. Təsəvvür etsin, ədalətdən sonra necə seçildi xanlar, Əli? Və yaxud da Borçalı məktəbindən fərqli olaraq bir də bir gülabı dünyaya gəldi. Doğrudur. Öz fərdi üslubunu yaratdı. Yəni, bu Aşıq Əyyəm zaman keçdikcə özünün bir dəsti xətti olmasa, bu elə belə kimisə üzünü köçürmək kimi bir şeydir. Aydındır. Bu mənada bu ifada çox böyük yenilik də vardır. İlxan müəllim, indi söhbətimizi davam elətdirəcəyik inşallah. Bizim qabil aşığımız, cavan aşığımız gəlibdir. Öz ifasından, özdə bilirsiniz də bu aşıqlar birliyi təzə paltar tikdirib, İlxan müəllim.
bu aşıqlıq paltarıdır. İndi qoy o cavan oğlana da yaraşdığı üçün deyirəm. Bu ənənəvi aşıq papağından fərqli papaq tipidir. Çuxadır, aşıq köynəyidir. Şalvar və ayaqqabı da normal qaydadır. Yəni bizim bundan sonra təqdim elədiyimiz və Azərbaycan Aşıqlar Birliyinin Mədəniyyət Nazirliyi səviyyəsində təqdim elədiyi aşıq paltarı bundan ibarətdir ki, bizim aşıqlarımızın böyük əksəriyyəti bu paltardan çıxış eləyəcəklər. Yəni aşıq libası olaraq bu qəbul olunub. Bir mütəxəssis kimi sizdən də xeyir dua almışıq. Siz bu yaxınlarda Məhərrəm müəllim bir saytların birində mənə də zəng elədilər. Sizin də fikrinizi öyrətmişdilər. Mən də dedim ki, mən bilirdim siz bu paltarın üstərində işləyirsiniz, iş gedir. Və mən də o papağı o cür təklif elədim ki, rəhmətlik Ağaxan xanəndə Ağaxanın papağı kimi o həcmdə olmalıdır. Papaq yoxsa 20-25 sm papaq olmaz. Çox yüksək idi. O mənada bu həm özlərinə yaraşır, həm də o əbanın özü yaraşıqlıdır. Yəni həm ornamentlərlə də o gözəl. İfa üçün də uyğundur. Şərq ornamentləri var orada gözəl. Həm də ki butalarla bəzənir. Şey maneçilik törətmir. Bundan qabaqkilər var idi, tikmişdilər. Hardasa aşıqlar bir balaca elə bir ki sərbəstliyini itirirdilər. Biraz sərbəstliyini ki evdə görüntü etibarilə də biraz qeyri belə qeyri mədəni görünürdü. Çox daha gözəl. Estetik və Allah mübarək eləsin. Mübarək olsun. Təşəkkür edirəm. Siz Aşıqlar Birliyinin elmi məsələlər üzrə müşavirəsiniz. Sizin fikriniz həm də bizim üçün əhəmiyyətlidir. Buyursun bizim aşığımızı dinləyək. Aşığımız bizdən ötəri bir gözəl Bəhmənin havası çalacaq. Bəhmənin Borçalı aşıqlığını bilirsiniz. Bəli. Sevimli havalarından biridir. Buyursun Qabil. Çıxmadım yar sən gedəli öyrən mən Ələ bişdim libaslar yal ələmə geydim qaralar Dünyaya baxmadım yar sən gedəli Sel geldi su dayandı Meleği aşıkın ağzına su tahtıma bağla Başına mən dönüm ay canım qərib Bir yana çıxmadım yar sən gedəli Dişdim libasları geydim qaralar Dünyaya baxmadım yar sən gedəli Öymüzün dalı xırda təpələr Orda yağmur yağsa burda səfələr
şübhələr heç birini taxmadım yar sən gedəli. Təşəkkür edirik İlxan müəllim. Burada bir maraqlı məqam bayaqdan diqqətimi çəkir. Gələn aşıqlarımız hamısı mütləq dastan şeiri oxuyurlar. Diqqət elə. Belə yedəhli havalar. Bəli, yedəhli hamısının bayatıları var. Bayatıları var. Tamam, doğrudur. 11-i üstündə yerləşdiriblər onu. Yəni birinci havada Məsum Diləfruz dastanından oxunmuşdu. Bu da Qərib Şəhsənəmdəndir. Qərib Şəhsənəmdən oxundu. Yəni bayaq siz dediniz Borçalı aşıqlığı dastançılıq ənənəsinə bağlıdır. Bu ətrafda biraz irəlidə yenə də söhbət eləyəcəyik. Gəlin o bayaqki ustadlar məsələsinin üzərinə gələk. Elə ustadlar var ki, onların adını çəkməklə keçmək olmaz. Əmrah Gülməmmədov, Hüseyin Saraçlı. Yəni, doğrudan da birini adını çəkib, o birini çəkməmə əslində günahdır. Onların ruhlarını da incitmiş olarıq biz. Yəni, üzü mən Şair Nəbini deyirəm, Ağacan. Onlara məclis aparırdılar, həm də məclis aparırdılar. Biləyəm, bu elə bir mövzudur ki, bunu mənə elə gərək ki, bir veriliş, iki verilişin söhbəti deyil burada. Başa düşürəm, siz bu ətrafda danışın. Amma indi sırf ifaçı açıqlardan söhbət düşəndə doğrudan da, üzü Sadıqdan bu yana, indi bir Sadıqdan başladı yəni. Sadıqdan qabaqçılarının səhsi bizdə yoxdur. Xındı Məmməd, aralarında 3 yaş fərq vardı Xındı Məmmədlə Sadıqında. Biri 96-da Xındı Məmməd anadan olmuşdu, 93-də də Sadıq anadan olub, yəni 3 yaş. Amma bunların nə qədər ifaları oxşardı. Mən bayaq dedim Sadığın o ifalarını ki, o vaxt Mirzə Maşov təqdim elədi. Elə eyni zamanda 4 ifada Xındı Məmməddən təqdim elədi mənə. Və o da indi bizim Azərbaycan Radiosunun Qızı fondundadır. Bu saat konsert fondunda dəfələrlə təkrar olunur. Bak, Kərəm Köçdünü oxuyub, o da oxuyub, bu oxuyub. Mən seçə bilmirəm onları. O qədər, o məktəb. Bak, indi buna məktəb deyərlər. Yəni təsəvvür edin ki, Xındı Məmməd oxudu, Xındı Məmmədin barmağı elə bir ki, təsəvvür elə, elə bir ki, həmin sazı Sadıq çalır. Elədir. İndi o dövr ki, mən daha yəni, çox deyirəm, əmrah mərhələsi var, sazın əmrah mərhələsi var. Yəni bu sazın 11 simli, 11 saz simli həmi bu fiziki mənada sazın ucalığıdır. Həm də elə məzmuna görə də sazın ucalığını gətirdi əmrah. Təhcə ilə onun əlavə elədiyi güllər, o məzmun, o xırda pərdələr, lal pərdələr, bunların hamısı güllərin tələbindən irəli gəldi, elə-belə güzməmişdi onu. Pərdə xətrinə doldur pərdəni, amma pərdə o vaxt tələb olunur ki, istedadlı bir aşıq özündən, özünün belə fantaziyası deyim də mən, özünün o havana uyğun güllərini qoymaq üçün ola pərdə mütləq lazımdır. Necə ki, o qarmonda poltonlar var, yəni qara dillər var.
Ağ dilli qarmon da görmüsünüz də. Orada hər şey çalmaq olmur. O qara dildə baxırsan ki, ehtiyac olanda o hökmən tərpənməlidir. Baş azda dilədir. Əmrahın gətirdiyi. Sonra onu biraz Ədalət Nəsibovun kitabı elətdirdi. Sonra Zakir Bayramovun sazı universal sal artıq bütün demə suitiyə qədər çalır. Doğrudur. Yəni o ənənədən gələn yüksələn xəttdən gəldi və Zakirin sazında 29 pərdiyə çevrildi. İlqar İmamverdiyev də 27-28-ə, Ədalətdə 25-ə qədər gəldi, çıxdı. Bunlar hamısı nədən yarandı? İhtiyacdan yarandı və istedaddan yarandı. Bax, Əmrah belə bir istedadıdır. Eyni zamanda Kamandar bu qoşalığı. Mən deyərdim ki, uzun illər bunların adı qoşa çəkildi. Çoxlu duetləri var. Duetləri var, radioda da var, ümumiyyətlə, cəmaatın özünün rüşəncində də var. Saxlayırlar indi, vallaha şükür, telefonlarda da o şəbəkələrdə bir də baxsan, elə səslər var ki, mən onu şəxsən 50 ilə yaxındır, mən bu işinə məşğulam, onları mən işitməmişdim yəni. Cənubda nə qədər qoruyub saxlayırlar onların səsləri. Onlar da doğrudan, əvəz olunmaz, bunlar ucalıqlardır bunlar. Ucalıqlardır bunlar. Söhbətimizi davam elətdirəcəyik. İmam Əli Budağov həm gözəl sazbənddir, həm gözəl aşıqdır. Onun bu saat aşıq tədrisi istiqamətində yeni yetmələrə dərs vermək, saz məktəbini inkişaf elətdirmək istəmələrində çox dəyərli işləri var. Çox keyfiyyətli şagirdləri də var, yetimələri var. Elə ona görə deyirəm, özünün də sazı yaratdığı sazlar, bağladığı sazlar bütün Azərbaycanda, bütün Qafqazda məşhurdur. Ona da uğurlar diləyirik. Bir fəxri havasından gələcək. Niyə fəxri havasına deyirəm? Fəxri havası da Borçalının möhrü olan havalardan biridir. Və Kamandar Əfəndiyevin nəfəsi də onun üzərindədir. Buyursun.
çaman daryay bağlama. Var olasan ustadın da ruhu şad olsun ki böyle bir güzel sözle, havayla bizim sənət tariximize girdi. İlxan müəllim, kamandardan söz düşmüşkən Borçalı açıqlığınla danışıb kamandardan danışmamaq mümkün olmaz. Çünki bəli, bu açıqlığın həqiqətən əsas sütunlarından biri bu böyük əzəmətli tarixi şəxsiyyətdir, sənət şəxsiyyətidir. Kamandarın bugünkü Azərbaycan açıqlığında da yeri, nəfəsi hər gün, hər saat görünür və ifalardan da görürük, Azərbaycanın çevrəsindən də səsi, sədası gəlir. Yəni, kamandar sənəti ölməz bir sənətdir. Bu sənətin bizim açıqlığa, yəni Borçalın açıqlıq məktəbinə də, mühitinə də, geniş məldə Azərbaycan açıqlığına da hansı tarixi izləri qoldu və gətirdiyi ləms, barmaq, ifaçılıq çalarlar nə oldu? Əvvəla, kamandar öz ifasıyla uzun illər sənətə təzə gələnləri öz təsirində saxlaya bildi. Günü bugündə? Bugündə. Və bayaq mən niyə Cahangir oxuyanda dedim ki, özü nə seylədi? Yəni, o əvvəlki şeydə ustadların o yolundan bir balaca özünün əlavəsini eləməyə çalışdı, elədi. Amma çox aşıqlar o tilsimdən çıxa bilmədi. Yəni, gözəl oxudular, gözəl çaldılar. Amma bu elə bil ki, təsəvvür elə ki, bir kağızın üzünü çıxardırsan. Eyni şeydir. Və yaxud da ona yaxındır. Ədalətə dedilər ki, filan kəs belə gözəl çalır. Deyir, nə qədər gözəl çalsalar da deyəcəklər, ədalət kimi çalır, ədalətə bənziyir. Yəni, kamandara bənzəmək olar, amma kamandar olmaq çətin şeydir. Siz özünüz cənubda çox tez-tez olursunuz və burada da Allaha şükür ki, dəfələrlə burada cənublu aşıqlarımız olur. Bizim Təbriz, Qaradağ aşıqları, Tehrandan üzvəri gəliblər, Urmiyadan gəliblər. Onların böyük əsəriyyəti kamandar məktəbdir. Kamandarın rəmsidir, kamandarın havacatlarıdır. Hətta repertuarın özü də kamandarın repertuarıdır. İndi maraqlı bir şey deyəcəm. Laçın aşıqlığı tarixən Kəlbəcər Göyçə təsirindədir. İndi bunlara bax, Əmrah kimi oxuyurlar. İndi yolu çevirib olurlar. Bu yaxınlarda mən sizin verilişə də baxdım və onları qabaqdırdım. Kamandar yolunu oxuyurlar, çalğı da hətta odur. 10-15 ildir onlarla təmasdayım da bilirəm. Təsəvvür edin ki, elə bil Əmrah Gülməmədov çalır. Elə bil Əmrahla kamandar qabaq-qabağa durub o dübeytini oxuyurlar, Şahzəbənini oxuyurlar, Misrini oxuyurlar. Bu dərəcədə bunlar götürüblər. Bu artıq bu rəhmətliklərin sənətin böyüklüyüdür, təbii şeydir. Ona görə də kamandar kimi sənətkarlar, Əmrah kimi, Sadıq kimi, Xındı Məmməd kimi, Söyüz Saraçlı kimi sənətkarlar, onlar ölmürlər. Onlar məkanı dəyişir və onlar özlərindən sonra gələnlərdə yaşayır. Elədir. Və nə yaxşı ki, lent yazıları var, orada yaşayırlar. Elədir. Elxan müəllim, bu bizim aşıqlarımız gəlib oxuduqca, məsələn, burada orta nəsil də var, nisbətən gənc nəsil də var. Lap yeni yetmələr də çağırmışıq ki, ənənənin necə yaşadığı, davam etdiyi görünsün. O, bu Borçalıda yaşayan bu Məsim. Məsim. Özdə buna Aşıq Məsim Bəyazəddinin adını qoyublar da, bilirsiniz. Yox, eyni zamanda kamandar Məsim Diləfürüzü danışandan sonra onun valideynləri vurulub o dastana da bunun adı. Həm o Məsimdir, həm bu Məsimdir. Bəli, bu yaxşıda bir aşıq görkəmi var özündə. İnşallah ki, o Borçalı aşıqlıq ənənəsini ləyəqətlə davam elətdirsin. Orada yaşayır, orada bu sənəti qoruyur. İnşallah da həmişə xoş soraqlarını, həmişə örgənsin. Bir dübeyti havasını təqdim eləsin, baxaq. Thank you.
Nədən belə qəm çəkirsən, nədən belə qəm çəkirsən, oğrun baxan ay bənəşə, ay bənəşə. Kəc baxıb boynun bükürsən, kəc baxıb boynun bükürsən, qəlbi yaxan ay bənəşə, can bənəşə. Çiçəklərin şahsamı, çiçəklərin şahsamı, seyrə çıxan ay bənəşə, ay bənəşə. Çox sağ ol Məsim. Bu beytini oxuyanda mənim yadıma rəhmətli Hüseyn Sarraçlının Ay Minaya mahnısı düşdü. Yəni o Ay Minayanı bu havanın üstündə oxuyurdu və gözəl də oxuyurdu. Hüseyn Sarraçlı deyirdi, klassik adam idi. Yəni mən deyərdim ki o öz görünüşünlə elə bir ki bütün elə bir uzanlar dünyasını gətirirdi. Gəlmişdi, bəli, durub gəlmişdi. Rəhmətli Ağalay Mirzə bir də onun haqqında yazı yazmışdı. Deyirdi Hüseyn Sarraçlı elə bir dağlar arxasından, o özünün boz atından çiynində də sazı bulutla gəlir. Təsəvvür edirsən, elə bir sənətkar idi, Allah rəhmət eləsin. İndi bu Məsim səsinin keçid vaxtıdır. Bəli, yaxşı. Yəni bir ki, bundan qabaq üzündə oxuyurdu. Məsələt bildik ki, ona düzələcək. Düzələcək, amma indi elə bu kökdə oxusa yaxşıdır, ona görə ki, yadırğamaz. Yadırğamaz. Gedəcək hələ, boy gedəcək maşallah. Amma bir iki ildən sonra özünü gözləsə səsi oturacaq yaxşı, Allah qoysa. İlham müəllim, Hüseyn Sarraçlıdan uzaqlaşmıyor. Hüseyn Sarraçlı ilə böyük sənətkar diyor. O özü uzaqlaşdıqca bizə yaxınlaşır, doğmalaşır. Hüseyn Sarraçlı haqqında, təbii ki, olan hər birinin haqqında bizim, elə sənin özün də, mənim də çoxlu xatirələrimiz var. Mən deyərdim, mən 5 yaşımda ədəbiyyatın üstünə, folklor şöbəsində. O sonraki mələrdə, mənim 5-6-3 yaşımdan elə mənim bizim evdə olub, babamdan gələrdi. Rəhmətlik babam Hüseyn Qulağov Məmməd xiridar idi, dastanlar bilərdi. O ay olmazdı, dədəmin qonağı olmaya. O yüzden Hüseyn Sarraçlı çox qədirşünas adam idi və el adamıdır. Məsəl üçün, öz kəndində, təhsil öz kəndində yuxarıda, məsəl üçün, bir hüzür vardırsa da yaddan çıxartmazdı, filan kənddə filan kəs rəhmətə gedib. Hətta Göyçüyə gedərdi başsağlığına. Bir də sözü var idi ki, abala, başsağlığını haçan versən, gec döyülür. Yas qocalmır, yas qocalmır.
diqqət lazımdır. Ona görə də Hüseyin Sarraç həm də bu barədə də bir ustad idi, ozan idi. Yəni yerini bilən, xalqa gərəkli olan, adam barışdıran, qan barışdıran. Bu cür misiyalar da var idi. Dastancılığının da misli yox idi. Onu da Gölçədə Aşıq Hacının Borçalıda Hüseyin Sarraçlının şirinliyi, dastan təhkiyəsi başqa bir aləm idi. Kərəmi danışırdı, elə bilirdin Kərəm bu özüdür. Köroğlunu danışanda, mən uşaq vaxtı. Elə bilirdin Köroğlunun özüdür. Yəqin sizin jurnalda da çap olundu, onun haqqında yazanda. Uşaq vaxtı 56-cı ildə zədda, əmim rəhmətlik Bakıdan tələbə vaxtı kitab gətmişdi, Köroğlu kitabı. O vaxt çıxmışdı 56-da. Hey oxuyurdum, söynəmi yadım, gördüm, elə Köroğlu söynəmidir. Niyə? Yaylağa gedəndə köçdə, köç vaxtı. O da öz arabasını belə dəyə kimi düzəltmişdi. Atın da hələ dəyədə də oturmamışdı arabada. Atın da yedəyində çəkə-çəkə, saz da çiynində. Bığlar da belə, eşmə bığları var idi. Təsəvvür elə, o assosiasiya mənim beynimdə qalmışdı. O Hüseyin Sarraçlının obrazı. Kitabı oxuyurdum, Köroğlu gələndə gözümün qabanda Hüseyin Sarraçlı gəlirdi. Və bugün də təsəvvür elə, mən elə biləm elə Köroğlu aşığı Hüseyin Sarraçlıyım. Azərbaycan televiziyasının qızıl fondunda onun gözəl ifaları var. Çox. Əsli Kərəmlə bağlı, Köroğlu ilə bağlı. Təkcə televiziyada yox, mən... Radioda onlarla, qulaq verilişinin bir dəfə Hüseyin əmmi fondunda 17 saat radioda şey... O ərinmirdi. Nə vaxt əlimizə düşürdü, aparır, yazdırırdıq. Həmişə, həmişə. Özdə o qədər qəribə bir adam idi. Sağ olsun, Böylü Süleymanından başladı, üzü bu 60-cı illərdə. Bəli, bəli, qulaq verilişinlə. O vaxtdan başladı söyləmi yazılmağa və ərinmədi, heç ərinmədi. Nə vaxt zəng eləyirdin, səhərsi gün Bakıda olurdu. Çox böyük xəzinəsi qoydu o. Həqiqətən də böyük ustadıydı, ruhu şad olsun. Dövlət Səslər Arxivində də kifayət qədər onun ifaları var. Azərbaycan televiziyasının fondunda, radionun fondunda, televiziyanın fondunda. Toxunulmaz fondunda nə qədər desən, kifayət qədər var. Bizim dastançılıq ənənəmizin də bir dənə unudulmaz obrazıdır, heykəlidir. Bəli, bəli, bəli. Sonuncu böyük ozandır, dastançı ozandır. Bizim aşığımız, yenə də Azərbaycan Aşıqlar Birliyinin libasınla gəldi Ramin Qarayev. Bu yaxınlarda onu deyim ki, İlham müəllim, Ramin Qarayev Moskvada Azərbaycan Aşıqlar Birliyinin xəttinlə Azərbaycan Respublikası səfirliyi təşkil eləmişdi, yəni Moskvadakı səfirliyimiz təşkil eləmişdi. Ramin Qarayevin solo konserti. Çox böyük bir konsert oldu, mən orada giriş sözü söylədim, səfirliyin nümayəndələri danışdı. Moskvada bütün ziyalılar, soydaşlarımız, hətta ruslar özləri musiqişünaslar yığışmışdılar. Ramin orada 20-yə yaxın saz havasını ifa elədi, dastan parçası söylədi. Və həqiqətən mən Ramini bir daha orada kəşf elədim ki, o sözün həqiqi mənasında çox puxtə bir sənətkar kimi ta baş divanidən müxəmməsə qədər aşıqlığı qapı-qapı orada mərhələ-mərhələ keçib getdi və Ramin orada həqiqətən üzümüzü ağ elədi. Mən düşünürəm ki, bu uzun bir zaman ərzində solo aşıq ifası kimi, yəni bir solo konsert olaraq ilk hadisə idi Moskvada və Raminin o qüruru yaşatdığına görə ona bir daha buradan təşəkkür eləyirəm. Bir də Məhərrəm müəllim, üzr istəyirəm. Bu gənclər, gənc sənətçilər, aşıqlar deyim də mi? Bəli. Bu nəsə Azərbaycan radiosuna çox nadir hallarda öz ifaları yazdırırlar. Qabaqlar onun üstündə növbəyə durardılar. Bəli. Mən yaxşı ki, 15 il olar təxminən. Sən Bakıya təzə gələndə mən Fialötov küçəsində sənin bir 6-7 dənə ifan bu gün də fonddadır. Yəni, o vaxt yazdırmasaydın, indi o qalacaq əsrlərini. Nə qədər əmrək qalacaq, ədalət qalacaq, sən də qalacaq. Ona görə mənim üzümü gənclərə tuturam ki, Allaha şükür, Azərbaycan radiosu qapısını açıb həmişə. İlham əlim, radionun, qızıl fondunu bugün də bizim aşıqlarımız yazılırlar. Mən 20-dən yuxarı gənc aşıqın ifasını təqdim eləmişəm. Və onlar hər gün gedirlər, yazırlar. Ramin də onlardan biridir. O yazılırlar, o ifalar yazılır orada. Axırda da onları bir disk halında da buraxacaq. Mən buradan elə Azərbaycan televiziya, radio məkanına təşəkkür edirəm ki, gənc aşıqlarımıza qarşı bu təşkilat var. Deməli, arzum yerinə yetirilir. Bəli, yəni, bir Məmməd Bağrı havasınla buyursun Ramin Qarayev. Thank you.
sənə bağlama, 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 ey bağban edin bağma. Halem bilir ey dürlü gülüm var mənim, bağlama, bağlayım. Soruşsanız bağlama, bağlama, ey her birinin adını. Hele cevap veren İmran dilim var benim. Haray, haray, ay, haray. Kanadımdan korkuram, kanadımdan. Hele hayal gezen yerim, kuşu da gezmez kanadım kimi ya bağlama, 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 ey kayni yaram coşaram. Yele yalışı bana yaş kadına düşaram, bağlama, sayayım tahana koşaram. Bu sinemde ey kara çalım var məli, bağlama, bağlayım. Yer yemiş bağda biter yer yemiş. Hele çok mənəm deyənləri torpağdı yer yem şayağrın avı. Kendim suda yoksa ey ben olmam gayr, bağlama, bağlayım. Hele yolum düşse ey taş behni sudan bu. Fahral taşayan elim var mənim, bala var mənim. Fahral ya haydi şüb,
hay düşüb, haray düşüb. Yələ yazar başıdan o kəndən, mərtlikdən pay düşüb, ay, rın almay, rın almay, rın alın. Var ol, gözəl ifənə görə var ol, ustadın da sözünü çox mükəmməl oxudu. Həqiqətən bu Faxralı şair Nəbinin sözləri çox tutarlı sözlərdir və gözəl doğdu. Elxan müəllim, elə yaxşı oldu bu söhbət də Ramin Qarayevin ifasından gəldi, bu məqama çıxdı. Borçalıda həm bir maraqlı bir xətdən biri şairlərin, el şairlərindən söhbət gedir. El şairlərinin həm də bir növ saz şairləri olmasıdır ki, bunlar elə aşıqlarla daban-dabana gediblərdir. Bəzən hətta aşıqlar onlar saz tutublar, bunlar məclis aparıblar. Biri Şair Nəbi, Hüseyin Saraçlı ona saz tuturmuş. Şair Nəbi özü bütün məclisdə olan o prosesləri, yəni aşıqlar bütün yalnız saz çala bilməyib. Eləcə xançarı vardı burada. Bəli. O şəkillərində də o məşhur şəkilləri var. Ona əlini vururmuş. Elə belə aşıq oxuduqca, çaldıqca o da güya ki musiqini elə bir barmağınla nəsə. Amma özünün havacatı bu, havaların çoxunu o cilalayıb. Məmməd Bağırdı, Sultanıdı, Doşanqulu oldu. Buna səhvən Azərbaycan tərəfdə Faxralı Dilqəmi deyil. O Dilqəmiyə dəxli yoxdur havanın. Mən bir dəfə rəhmətli Aşıq Əkbərlə də bir söhbətimiz oldu. Mən onu özüm çaldım göstərəndən sonra dedi İlxan, mən daha sözüm yox. Qayda ora. Yəni, Şair Nəbinin özünün dastan demək qabiliyyəti, aktyor kimi. Yəni, bəyək, bir neçə dastan yaradıb. Özünün Mehdi bəy dastanı, çox gözə. Sonra səfərləri var. Axıstafə səfəri var Aşıq Abdullah ilə, şeyinli ilə değişməsi var. Cənub Azərbaycan aşıq heyli ilə değişməsi var. Bunların hamısı ayrı-ayrılıqda Ələsgərin o rəvayətləri kimi, rəvayət deyişmələr, balaca dastanlardır ki, doğrudan da o dövrdə. Və o üslubda, mən deyərdim ki, o yolda, o təriqətdə eyni zamanda bir də Ağacandır. Şair Ağacan. Şair Ağacan və üçüncü, elə bir ki, saz ayağıdır. Düzdür, müəyyən aralarında yaş fərqi var, Şair Nəbi böyükdür yaşca, sonra Ağacan gəlir, ondan da biraz kiçik. Təhlən Oruzdur. Və bunlar hamısı elə bir ki, bir məktəbin. Bir təriqə, həm eyni zamanda təriqət sahibləridir bunlar. Bəli. Ona görə də, bunlar xalqda yaxşıyır. Və yaxşıyır, özü də bir, həmişə də bunun söz düşəndə Borçalı Nələsgər deyirlər Şair Nəbiyyə. Və İbnidinin özündə də, elə ki, Cahangir bəyək ilk dəfə o Kərəm Köşkü Ağbasına, yəni onu da o Dağlar şehrinin rədifə qoşmasında Cahangir yenə oxudu, yenə sağ olsun Ramin də. Şair Nəbinin o sözünü oxudu. Bu, İlxan müəllim, Borçalı şairlərinin, el şairlərinin də poetik irsi, həm dastanları, həm şeirləri həqiqətən böyük bir sərvətdir. Bu istiqamətdə Şair Ağacanın da, Təhləl Noruzun da kitabları çıxıb, amma şübhəsiz ki, siz deyən kimi Borçalının Aşıq Ələsgəri olan Şair Nəbinin irsi xüsusi əhəmiyyət kəsb edir. O anlamda sizin rəhmətli atanız Hüseyin Qulu müəllim, hamımızın ustadı. O, çox dəyərli işlər gördü. İllər boyu Şair Nəbinin bütün şeirlərini, dastanlarını topladı bir yerə. Sonra da sizinlə birlikdə o kitab bir neçə dəfə nəşr olundu. 91-ci ildə nəşr olundu. Bunun da qəribə bir əhvalatı var idi. Rəhmətli Hüseyin Qulu müəllim danışırdı ki, Səməd Vurğun sizin kəndinizə gəlib, 55-ci ildə Faxralı kəndinə gəlib, orada şairlər, aşıqlardan Şair Nəbinin şeirlərini işidibdi. Və deyib ki, bu çox böyük şairdir, bu böyle böyüklükdə sənətkarın irsini yığıb kitab eləmək lazımdır. Hüseyin Qulu müəllim də cavan müəllim olub, orada olub. Məktəb direktoru. Bəli, məktəb direktoru olub. Ona tapşırmışdı. Ona tapşırıb ki, sən bu işlə məşğul olduğun. Mənim ömrüm vəfa eləməsə, gələrsən Osmanın yanına. Osman Sarıbəli də onda orada qonaqdır. Minnət müəllimin evində, kolxoz əzinin evində. Dədəm onda məktəb direktoru idi. O vaxtdan başladı, topladı. Və bu kitab çıxıb bir neçə dəfə nəşr olunur. 91-də ilk dəfə çıxdı, rəhmətli Zəlimxan oldu redaktoru. Sonra 4 dəfə mən bizim İnistitutun xəttindən və başqa bizim imkanlı şəxsənin köməyindən 4 dəfə əlavə nəşr elədik. Hər halda Şair Nəbiyyə hamısı halaldır, onun irsi, poetik irsi, zəngin verirsi, istər onun ustadnamələri olsun, qoşma gözəlləmələri olsun, təzistləri olsun, müxəmmətləri, divanları, hamısı bir-birindən zəngin nümunələrdir. Bu istiqamətdə işlərinizi inşallah ki, davam elətdirəcəksiniz. Bir daha bizim gözəl aşığımız Cahangir Quliyev
öz sazınla gəlibdi və Cahangir bir az oxuna Minəgər ayını oxuyacaq. Buyursun görək sazınla nə deyəcək. Səfər var çöyrəlmə qora çöyrəlmə Hamın üçün ay Bu səfər var Çöyrəlmə qora çöyrəlmə Sən çöyrəlmə Muradınla gözlerinle, muradınla gözlerinle
gözlerinde buradanlar gözlerinde. Kaget olam dizlerinde köyrelme kara köyrelme. Çox təşəkkürlər var olcunun. İlxan müəllim, bir məqama da gəlmək lazımdır. Bunun əhəmiyyəti olduqca bizim üçün böyükdür. Bu da onunla bağlıdır ki, Borçalı Aşıq İfaçılıq Məktəbi həm də özünə məxsus saz havalarınla səciyyəvidir. Burada üç qəbil hava görəcəyik. Bir, bizim bildiyimiz ənənəvi klasik havalardır ki, bu yanıq kərəməsindən tutmuş, tutalım ki, kərəm gözəlləməsinə qədər qaraçıdır. Ən müxtəlif havalar burada da eyni ilə. Bir də bir qisim havalar sırf Borçalının özünün, məsələn, Kamandar barmaqlarından, Əmrək Gülməmmədov barmaqlarından və Xındı Məmməd barmaqlarından qopmuş havalardır ki, bu havaların da indi sizdən bəzi arayışını istəyəcəm. Bir qisim havalarda, üçüncü bir qisim havalarda, buraya bu Urmiyada gəlmiş, yəni Dollu Abzər və Dollu Mustafa xəttindən, əsas da Dollu Abzər xəttindən Urmiyadan gəlmiş havalardır ki, biz buraya daxil eləyəcəyik, məsələn, Urmiyada tanıdığımız hicranı Dollu Abzər gətirdiyi üçün Borçalda buna deyirlər Dollu hicranı. Bəli, bəli. Yəni Urmiyada gördüyümüz hicranı ilə Borçalda gördüyümüz dol hicranın arasında heç bir fərqli yoxdur. Adları fərqlidir. O hava oradan gəlib. Bu sıradan olan digər havalar da var ki, məsələn, bizim sultanı kimi tanıdığımız havada. Eyni ilə bu Urmiya aşıqlığında da var, Borçalı aşıqlığında da var. Mansırı sırasından olan hava var, bilirsiniz ki, çox məşhur və çox da zəngin və arxaik qədim bir havadır. Çox qədim, o, çox qədim havadır. Gələn havadır. Bu havada eyni ilə Urmiyada da var, burada da var. Yəni, bu çarpazlaşmalar da bu sənət qarşılıqlı fayda götürmə münasibətləri şəbəkəsinin genişliyi və o zənginliyin səbəbidir. Burada mənim marağımda olan məsələ əsas arayışı ondan istəyəcəm. Borçalının öz havaları, Borçalı sənətkarlarının öz barmağından bizə gələn havalardır ki, bunlar daha çox lokal o arealda, belə deyək ki, o bölgə içərisində daha çox görünür. Məsələn, bayaq gördüyümüz fəxri havası, sonradan yayıldı da Azərbaycan, amma tarixən Borçalı kökənli havadır. Təbii, o Kamandar sonra o fəxrini biraz cilaladı. Əslində qalanda bir neçə illər ondan öncə Xındı Məmməd oxumuşdu meydanda mərdi mərdanə. Bəli. Sonra Kamandar o Laçını və Turacı havalarının sintezini yaratdı. Bura əlavə elədi, özü danışırdı ki, hər ikisindən bəhrələnmişəm. Aha. Əslində qalanda bu hava bu şəkildə Xındı Məmməd, mən bir cavan sənətkaram, meydanda mərdi mərdanə, cahanda həmən havadır. İndi adı Kamandar ona elə cila gətirdi və haradasa o Laçınlıdan biraz gətirdi, nə bilim, bu iki havanın qovşağından onu yaratdı və zilini də gətirdi. Görürsünüz mü, qutaranda şey oxudu havanı, İmaməli oxudu. Onun özünün sonucu var. Yəni, o sonuc Zəngürləli məqamı var. Düzdür, İmam Əli orada Bəhməni sonucundan qutardı. Fəxrinin özünün dairəsidir. Yəqin ki, o etiraf eləyər özü də. Amma o havanın da özünü, onu da Kamandar yaratdı. Ora qoydu o hissəni. Yəni, istər-istəməz, eyni zamanda Kamandarın o başqa havalara, tutaq ki, Azaflı Dübeytinə əlavələri, Kamandar yanında, Allah rəhmət eləsin, hər iki sağırdı. Kamandar Əzaflı Dübeytin çalanda Əzaflı Məkkəl durdu, bunu alnından öptü, dedi, mən bu havanı tanımadım. O yəni, o qədər zənginləşdirdi. Və yaxud da Avdı Qaymaqlının İncəgül havasını. Bəli. Adağlar, adağlar, səndə bəli, nələr var, o ifadələri, o yönləri gətirdi, saldı. Mahir ifaçı dəmdə, onun yaradıcı adam idi və fantaziyası da geniş idi. Bu mənada onlar həm də mövcud havaların özünə əlavələr edirdilər, amma yurtdan ayrılmamaq şərti ilə. O güllər
uyğun olmalı idi. Əsas mətnə, əsas mövzuya, əsas süjetə. Ona görə də bu qeyri-adi istedadlar eləyə bilər ancaq onu. Əmrah Gülməmmədov və Hüseyn Saraçlıda da qatı açılmamış havalar var idi. Çox qədim havalar. Hüseyn Saraçlıda o qədim yolda çox böyük xidmətləri vardı ki, onu rəhmətli Əhməd Sadıqlı çox mükəmməl götürdü. İstər Sultanıdır, Dol Hicranıdır, Məmməd Bağlıdır, Mansırıdır. Məsələn, Kamandar Mansırını axıra qədər oxuya bilmirdi, ağlayırdı. Mən dəfələrlə Kamandarı gördüm ki, köylək adamıdır. Elə məqamı gəlirdi ki, o iki bəndi axıra qədər çatdıra bilmirdi. Ağlayırdı, olsa da ağlayırdı. Amma Əhməd Sadıqlı onu axıra qədər də oxuyurdu. Yəni, o Mansurun özündə cahçılar var. Yadır ki, Koroğlu filmində Dəli Həsən Naryas var, oradan götürülüb. Bilavasitə oradan götürüb, bir balaca başqa dəyişdirib. Siz Əhməd Sadıqlı dediniz, yadıma rəhmətlik Məhəmməd Sadıqlı da düşdü. Onun da çox özünə məxsus tərəfləri var idi. İndi niyə deyirəm, bir məzəli söhbət oldu bizim bu verilişdə burada. Bu kişi 80 neçə yaşı var idi, artıq yaşı çox idi. Bir gün Koroğlu'dan söhbət edirdik, dedi ki, bəlkə mən də bir Koroğlu havası oxuyum. Dedim, etmə, elə mən durdu, dedim, eyni verilişdə idi. Oxuma, dedi ki, yox, durub oxuyacaq. Durdu, oxudu. Və özü də yaxşı oxudu. O yaşında, o şey, mən həyəcan keçirdim, üstad, niyə belə şey elədim, dedi. Dedi, abala, narahat olma, Koroğlu özü kömək elədi. Yəni, bu da üstad sözü deyə. Yəni, o nəfəsi, o üstadlığı özünə kömək oldu. Məhəmməd Sadıqlıdan da, eyni zamanda Söyün Sarıçdan da Kərəm havalarını ayrıca yazdım. Bəli, yedi havası Kərəm. Sahtəldə də verdiyi o verilişlərdə, sən özün də öz verilişlərində verdin o vaxtı. Onlar zəngin sənətkarlar idi. Hamısının ruhu şad olsun. Bizim gözəl aşıqımız, aşıq saz bəndimizdir belə deyək, İmam Əli Budaqov. Bu dəfə solu saz ifasından çıxıb ortaya Osmanlı divanəsi buyursun. Çox təşəkkür edirik, var olasınız. İlham əlim, bir məsələnin üstünə gələcəm, çünki bu çox vacibdir bugünkü və tarixi və bugünkü mənzərənin tamamlanmaq anlamında. Borçalı bütövlükdə görürük bir aşıq bölgəsidir, amma Borçalının elə kəndləri var ki, bunlar aşıq ocaqlarıdır birbaşa.
bayağı adını çəkdiyimiz Faxralı kəndindən, Qaçağan kəndindən tutmuş. Aşıq Hasanlar var. Bəli, Saraçlı kəndindən. Adınla Aşıq Hasanlar olan kəndlər. Niyə mən bu sualın üzərinə gəlirəm? Bizim gözəl tədqiqatçımız Tinatin Məmmədovan Borçalı Aşıq Mühiti kitabında kəndlər haqqında ayrı-ayrılıqda, Aşıq kəndləri haqqında Tinatin xanım yazıbdır. Maraqlı da tədqiqatdır. İndi o Aşıq kəndlərinin, ki, Saraçlı, Faxralı, Qaçağan, bizim Kolanı, digər kəndlərimiz var. Sadaxlıdır. Kəpənəkçi. Bunların tarixi durumundan, indiki durumu arasında fərq nədir? Yəni, oradakı tarixi qaynar aşıq sənət həyatı və bugünkü vəziyyət. Bugün də umut verir mi onlar? O təbii şeydir. Yəni, ustadlar artıq özün barmaqla saylası halda bizim ustadlar qalıb. Yəni, elə ümumilikdə Azərbaycanı götürür. Amma yeni nəsil gəlir. Yeni nəsil, yəni o, bilirsiniz, yeni nəsil o ustadlıq yolunu görmədiyinə görə, ustadlıq yolunu. Yəni, indi ustada qulluq eləmək söhbəti yoxdur. İndi hələ bir lent yazısını götürür, ona qulaq asır. Yəni, əvvəlki... Məsələn, tarixən tutsam ki, Sadaxlı kəndindən 10 aşıq var idi. Bugün neçəsi var? İndi də elə barmaqla sayabilirsin. Bugün Saraçlı kəndində neçə aşıq var? Saraçlı kəndində saz çalanlar var, amma söylənir, əvəz eləyən adam yoxdur. Şu aşıq yoxdur. Təbii ki, əvəz eləyə də bilməzlər. Və yaxud da digər kəndlərimizdə. Amma ümumilikdə götürəndə yenə bir neçə istedadlı bizim aşıqlarımız var ki, yəni cavanlar indi ki, bizim belişimizdə də vardı və eyni zamanda burada olmayanlar var. Şahbazı mən deyərdim, Aslı Gözcənin oğlu, sonra Aşıq Nürəddinin oğlu həvəskar, çox gözəl məclis aparır. Aşıq Əfqan var. Əfqan var, digər aşıqlarımız var. Bizim Nargilə qızımız, Sazçı qızımız çox istedadlı. Nargilə artıq mən deyərdim ki, ustad da görmüşdü. Nargilənin uşaq vaxtından onun atası. Mən deyərdim ki, hətta Cahangirin özü də ona dərs deyib. 20 il bundan qabaq, mənim şahidliyimlə. Yəni, onu nəzarətdən qoymadı dədəsi. Hətta dəfələrlə kəmandarın yanına apardığım mən gördüm rəhmətliyim. Kəmandar tez-tez Bakıda vardı. Və o qız görüb götürdü və yaxşı da götürdü. Bu mənada, yəni, bədminliyə əsas da yoxdur. Amma mən elə bilirəm ki, daha çox çalışmaq, daha çox saza bağlanmaq lazımdır. Yəni, dövr elə bir dövrdür ki, yəni o aşıq ocaqlarından umudu kəsməyək. Aşıqın meydanı, yəni toy meydanı əvvəlki kimi dövrdür. Tutaq ki, mənim yadıma gəlir, uşaq vaxtı elə sizin də yadınıza gəlir ki, toy bütövrütü aşıq aparırdı. Necə indi Təbrizdə elədi, Qaradağda elədi, Urmiyada elədi. Yəni aşıq toy aparır birbaşa, yəni özünün o dəstəsinlə bir yerdə. Çox təəssüflər olsun ki, bilməyəm, bu indi xeyirlidir, xeyirsizdir. O digər elmi-texniki tərəqqi ilə bağlı olaraq, digər alətlərin meydan açması ilə bağlı olaraq, ümumiyyətlə, Azərbaycanda musiqi janrlarının çoxalmağından bağlı olaraq, əslində qalanda onlar var idi, amma saz üstün idi və saz da şifahi yolla yayıldı və o dastanlarımızın da artıq o meydanı deyil, artıq onlar kitab ömrü yaşayır. Bu mənada elə biləyəm ki, qalanlarımızı qorumalıyıq və inkişaf elətdirməliyik. Çox təşəkkür edirəm. İlxan, mən bugünkü söhbətimiz həqiqətən Borçalının tarixi sənət həyatını, oradakı aşıq mühitinin dünənini, bugününü işıqlandırmaq baxımından çox maraqlı bir söhbət oldu. Mən sizə təşəkkür edirəm ki, gəldiniz bu gözəl söhbətdə, iştirak elədiniz. İnşallah zaman-zaman Borçalının dastan həyatı, belə deyək ki, saz həyatından bağlı söhbətlərimizi davam etdirəcəyik. Mən sizə təşəkkür edirəm. Minnətlərəm. Hörmətli televiziya tamaşaçıları, Saz Söz axşamının bugünkü verilişini bu yerdə tamamlayırıq. Həmişə Borçalı sazı, sözü bizim sözlərimizin, söhbətlərimizin işığı olubdur. İnşallah bundan sonraki dönəmlərdə də o işıqla, o nurla bir yerdə olaq. Sağ olun, var olun.